Salam əziz dostlar, hər birinizə kanalımda xoş gördük. 2018-ci ilin Assassin's Creed Odyssey oyunu ilə bəlkə də bəziləriniz artıq tanışsınız. Amma bugünkü videom təkcə oyunsevərlər üçün deyil, biz oyun dünyasından kənara çıxaraq mifoloji qəhrəman Odisseyin hekayəsi ilə tanış olacağıq. Odyssey, antik dünyanın ən hiyləgər qəhrəmanı. Rejissor Christopher Nolan'ın onun haqqında nə çəkdiyi bir çoxumuza yəqin ki maraqlıdır. Film artıq yaxın günlərdə bizim kinoteatrlarda da yayımlanacaq. Amma hələlik gəlin hər şeyin əslində necə olduğuna baxaq. Yəni miflərdə və Homerin əsərlərində bu hekayə necə olubsa o cür. Odissey qədim Yunanistan üçün unikal bir personajdır. O öz pəhləvan gücü ilə eyni anda 100 nəfərə divan tutmaqla deyil, demək olar ki, hər kəsi barmağına dolamaq və aldatmaq bacarığı ilə məşhurlaşmışdı. Bununla belə Odisseyi təmiz, ideal bir qəhrəman adlandırmaq çətindir. Ağıllı olmağına ağıllı idi, amma çox vaxt özü-özünə problem axtarırdı. Bir tərəfdən müdrik idi, digər tərəfdən isə kinli, cəsur və güclü idi. Amma digər qəhrəmanlar qədər yox. Yəqin ki, onun ən güclü qabiliyyəti hər hansı bir çətin vəziyyətdən qalib kimi çıxmağı bacarması idi. Lakin burada belə bəzən qələbə üçün tanrıların köməyinə ehtiyac duyurdu ki, bu da rəqiblərinə qarşı biraz haqsızlıq idi. Nə eləmək olar, o dövrün qaydaları belə idi. Gəlin onun macəralarına müasir insanın gözü ilə baxmağa çalışaq. Görəsən Odisseydən necə bir dost, ər və rəhbər çıxıb. Həqiqətən o hamının düşündüyü qədər ideal olub. Möhkəm durun, bizi uzun bir dəniz səyahəti gözləyir. Hər bir bioqrafiya uşaqlıqdan başlayır. Qəhrəmanlar haqqında adətən danışırlar ki, o xüsusi bir uşaq olub, amma tez-tez xəstələnib. Odissey isə bu məsələdə şübhəli dərəcədə adi insanlara bənzəyirdi. Bu isə antik qəhrəmanlar üçün heç xarakterik deyil. Herakl kimi beşikdə olanda ilan boğmayıb, xüsusi fantastik gücləri də olmayıb. Qısası bildiyiniz adi bir uşaqlıq. Yeganə fərq o idi ki, Odissey hökmdar oğlu idi. Əgər buna hökmdarlıq demək mümkündürsə. Atası Laert, kiçik bir adı olan İtakanı və onun ətrafındakı bir neçə xırda adanı idarə edirdi. Kral sarayı isə heç bir təmtərağı olmayan, sadəcə böyük bir evdən ibarət idi. İtakanı zəngin adlandırmaq da olmaz. Kənd təsərrüfatının belə bərbad gündə olduğu bir kasıb yer idi. Şəcərəyə gəldikdə isə Odisseyin bəxti gətirməmişdi. O tamamilə dünyavi valideynlərdən doğulmuşdu. Yeganə təsəlli o idi ki, ulu babası Hermes idi. Hermes Olimpin ən böyük tanrılarından olmasa da, natiqlik və hiyləgərlik tanrısı idi. Görünür bu qabiliyyətlərdən bir hissəsi Odisseyə də keçmişdi. Gəncin uşaqlığı sakit keçdi. Elmləri və döyüş sənətini öyrənir, tətillərdə çoxsaylı qohumlarının və sevimli babası Avtolikin yanına qonaq gedirdi. Belə səfərlərin birində gənc Odissey öyrəndiklərini nümayiş etdirmək şansı qazandı. Babası Parnas dağının ətəklərində yaşayırdı və özünə maraqlı bir əyləncə tapmışdı. Əkin sahələrinə hücum edərək hamını cana yığan nəhəng, vəhşi bir qabanın ovuna çıxmaq. Odissey heç vaxt səbirliliyi ilə seçilməmişdi. Burada da vəhşi donuzu hamıdan birinci yerə sərmək üçün ovçu qrupunun önünə keçib qaçdı. O qabanı tapa bilmədi, amma qaban onu tapdı və dərhal hücuma keçdi. Az qala gələcək qəhrəmanı öldürəcəkdi. Azğın qaban dişləri ilə Odisseyin ayağını parçaladı. Lakin Odissey son anda yayınıb heyvanı nizə ilə vurdu. Qaban gəbərdi, ayaq isə tezliklə sağaldı. Odissey bu hadisədən özünə bir yara izi və səbirsiz, amma layiqli döyüşçü reputasiyası qazandı. Valideynləri isə oğullarını hökmdarlığa hazırlayır və onu erkən yaşlarından diplomatik missiyalara göndərirdilər. Çünki şirin dili var idi, istənilən adamı dilə tutub yola gətirə bilirdi. Belə səfərlərin birindən o möhtəşəm bir yay gətirdi. Bu yay o qədər bərk idi ki, onun ipini çəkmək belə böyük bir problem idi. Yeri gəlmişkən bu yayı yadda saxlayın, o hələ səhnəyə çıxacaq. Zaman keçirdi. Odisseyin ailə qurmaq vaxtı gəlmişdi. O dövrdə şayiə yayıldı ki, Sparta kralı ögey qızını ərə vermək qərarına gəlib. Bu sadəcə gözəl bir qız və ya şahzadə deyil, Zevsin yumurtadan çıxmış qızı Yelena, bəşəriyyət tarixinin ən gözəl qadını idi.
İstisnasız olaraq hər kəs onunla evlənmək istəyirdi. Amma Odisseydən başqa. O bilirdi ki, belə bir xanımla sonradan başı çox ağrıyacaq və bu evliliyin xeyrindən çox ziyanı olacaq. Buna baxmayaraq, o yenə də Spartaya getdi. Niyə? Çünki orada kralın qardaşı qızı Penelope yaşayırdı. Yelenanın kölgəsində o əlbəttə ki, sönük qalırdı. Amma sağlam, ağıllı və kifayət qədər gözəl idi. Ancaq heç kim Penelopanı Odisseyə elə-belə vermək istəmirdi. Axı əzəmətli Sparta hara, heç kimin tanımadığı İtaka hara. O zaman Odissey hiylə yalatdı. Spartada elçilərdən addım atmağa yer yox idi. Bütün subay kişilər gözəl Yelenanın qəlbi üçün bura axışmışdı. Seçim isə çox çətin idi. Onların hamısı inanılmaz dərəcədə zəngin, qüdrətli, yaraşıqlı və cəsarətdə bir-birindən geri qalmırdılar. Sparta kralı Tindarey artıq başını itirmişdi. Qızı kimə versin? Birini seçsə, digərləri inciyəcək və düşmən olacaqlar. Tam bu vaxt Odissey gəlir və deyir: "Mən bu məsələni həll edərəm, amma havayı yox. Mükafat olaraq kralın qardaşı qızı Penelopanı həyat yoldaşı olaraq istəyirəm." Tindarey razılaşdı. Plan çox sadə idi. Gəlin lotereya keçirək. Kim qazansa Yelena onundur. Hər şeyi təsadüfün və tanrıların ixtiyarına buraxırıq. Münaqişələrin qarşısını almaq üçün isə hər bir potensial bəy namizədi and içməlidir ki, qalibdən qisas almayacaq və üstəlik hər hansı bir problem yaranarsa onun köməyinə çatacaq. Belə də etdilər. Baş prizi Miken kralı Agamemnonun qardaşı Menelay qazandı. Odissey isə bu hərəkəti ilə özünə xal qazanmış oldu. Eşq olsun Odisseyə. Lakin Penelopanı ona verməyə heç kim tələsmirdi. Kral dedi ki, qız hələ çox gəncdir, qısası 8 ildən sonra gələrsən. Çarə yox idi, Odissey elə də etdi. Amma vaxt gələndə belə Tindarey onu qardaşı qızı üçün mübarizə aparmağa məcbur etdi. Maneəli qaçış yarışı təşkil etdi. Kim qalib gəlsə, qız onundur. Ya Odissey doğrudan da hamıdan sürətli idi, ya da rəqiblərini pulla ələ almışdı. Hər halda sonda o qalib gəldi və Penelopanı özünün uzaq, gözdən iraq İtakasına apardı. Bundan sonra sakit ailə həyatı başladı. Toya qədər bir-birlərini demək olar ki, tanımasalar da, qısa müddətdə sevdilər. Odissey sarayın ortasında bitən ağacın gövdəsindən özlərinə yeni bir çarpayı düzəltdi. Tezliklə ilk övladları, oğulları Telimax dünyaya gəldi. Və düzünü desək Odissey heç də doğma adasını qoyub uzaq qəhrəmanlıqlara qaçmağa can atmırdı. Onun üçün hər şey əla idi, amma bəla gözlənilməyən yerdən gəldi. Yelena'dan. Hərçənd baxır hardan baxırsan. Odissey məhz bu qadından problem gözlədiyi üçün evlənmək istəməmişdi. Lakin bu uzaq görənlik belə onu xilas etmədi. Yelena ərindən bezərək Troyaya, oranın kralının oğlu yaraşıqlı Paris ilə qaçdı. Menelay və Agamemnon əlbəttə ki, bunu belə qoymadılar və Troyaya qarşı ordu toplamağa başladılar. Müttəfiqləri də başlarından aşırdı. Axı hamı Yelena'nın ərinə sadiqlik and içmişdi. Budur indi həmin andı yerinə yetirmək vaxtı gəlmişdi. Yaxşı, bəs Odisseyin bura nə dəxli var idi? Axı o and içməmişdi. Müharibəyə gedib şan-şöhrət və sərvət qazanmaq istəyirdimi? Əlbəttə ki, yox. Başqasının arvadına görə vuruşacaq qədər axmaq deyildi. Lakin formal olaraq Odissey Miken kralı Agamemnona tabe idi və o Odisseyi orduya çağıra bilərdi. Buna görə də bizim İtaka kralı xidmətdən aktiv şəkildə yayınmağa, daha dəqiq desək, özünü dəlliyə vurmağa başladı. Qədim dövrlərdə dəllik kağızı almaq üçün 1-2 həftəlik uzanmağa dəlixana yox idi. Ona görə də Odissey şizofrenik rolunu daha kreativ şəkildə oynadı. Hər gün kasıb bir kəndli kimi geyinir, kotana bir uzunqulaq və bir öküz qoşur, sahəni duz tökərək şumluyurdu. Bu vaxt İtakaya Agamemnonun adamları gəlir və tamamilə dəli olmuş bir kral görürlər. Tarlada kotanla qəribə fiqurlar cızır, üstəlik hər tərəfə duz səpir. Belə bir dəlinin döyüş meydanında nə xeyir olacaq? Çox güman ki, bu fənd işə yarayacaqdı. Amma Odisseyin bəxtindən Agamemnonun adamları arasında bir fərasətli kişi var idi, Palamed. Odisseyin fırıldaq işlətdiyindən məhz o şübhələndi. Bunu yoxlamaq üçün Palamed körpə Telemaxı gətirib düz tarlaya, Odisseyin kotanının qabağına qoydurdu. Məsələ sadə idi. Əgər kral doğrudan da dəli olubsa, öz oğlunu əzib keçəcək və heç fərqinə də varmayacaq. Yox, əgər özünü artistliyə vurubsa,
uşağın yanından keçəcək. Mənəvi cəhətdən biraz mübahisəli üsuldur, amma nə isə. Hər halda Odissey ağlını itirməmişdi, ona görə də dayandı. Beləcə rəhbərlik fərarını ifşa etdi və cəbhəyə göndərdi. Hamı Odisseyi həddindən artıq hiyləgər hesab edirdi. Müharibədə isə belə adamlar artıq olmur. Lakin Odissey Palamedin bu hərəkətini heç vaxt unutmayacaqdı. Yaxşı olardı ki, o İtaka kralını tələyə salmasın və istəmədiyi şeyi etməyə məcbur etməsin. İlk fürsətdəcə Odissey ondan qisas alacaqdı. Amma bu biraz sonra baş verəcək. Biz isə gələk Troya müharibəsinə hazırlığa. Troya müharibəsindən ətraflı danışmayacağıq. Bizim söhbətimiz Odissey haqqındadır. Ona görə də mən yalnız onun fərqləndiyi məqamlardan danışacağam. Beləliklə Agamemnon tezliklə anladı ki, ordusuna öz dövrünün ən hiyləgər adamını çağırıb. Buna görə də Odisseyi ön cəbhədəki qanlı döyüşlərdə yox, ən inadkar qəhrəmanlarla dil tapmaq üçün bir diplomat kimi istifadə etməyə başladı. Məsələn, kral Agamemnon görücülərdən öyrənmişdi ki, əgər Axil və ya Axilles də deyilir, müharibədə iştirak etməsə, bunun sonu məğlubiyyət olacaq. Axil isə bilirdi ki, əgər müharibəyə getsə, 100% orada öləcək. Ona görə də bu incə məsələni həll etmək üçün, cəsur qəhrəmanı şan-şöhrət içində ölməyə razı salmaq üçün məhz Odisseyi göndərdilər. Axillin anası Nimfa Fetida idi və o oğlunu buraxmaq niyyətində deyil idi. O oğlunun taleyini çoxdan bildiyi üçün hiyləgər bir plan qurmuşdu. Axil hələ yeniyetmə olarkən anası ona qadın paltarı geyindirib Skiros adasına göndərmişdi. Nə olacaqdı ki, oradakı çoxsaylı saray xanımlarının arasında itib batardı. Qızın boğazında hulqumun olması isə eybi yox, hər halın bir qüsuru var. Qısası Odissey bu adaya çatdı və daxilən hiss etdi. Axil buradadır. Sırf onu bir təhər ortaya çıxarmaq lazımdır. Odissey qonaq kimi gözlənilən nəzakəti göstərdi və əlboş gəlmədi. Bütün qadınlar üçün hədiyyələr gətirdi. Parçalar, bəzək əşyaları, güzgülər. Hamısı böyük bir masanın üzərinə düzüldü. Odissey məntiqlə düşündü ki, Axil qadın kimi geyinsə də, mahiyyətcə əsl kişidir və qadın əşyalarından artıq boğaza yığılıb. Ona görə də bu ümumi malların arasına bir xəncər və qılınc qoydu. Axil Odissey qədər ağıllı deyildi. Silahı görən kimi dərhal ona tərəf uzandı, özünü ifşa etdi və Odisseydən hərbi çağırış vərəqəsini aldı. Agamemnon İtaka kralının bu hiləsini yüksək qiymətləndirdi və ona döyüşlər başlamazdan əvvəl daha bir çirkli iş tapşırdı. Agamemnonun qızı İfigeniyanı qurbanlıq kürsüsünə gətirmək. Bəli, düz eşitdiniz. Miken kralı öz qızını qurban verməli idi. Niyə? Çünki özü axmaq idi. Agamemnon ovda ilahı Artemidanın sevimli marallarından birini öldürmüşdü. Bunun isə nəticələri olmalı idi. Tanrılar çox kinlidir. İşə qarışsalar, onun bütün parlaq planları alt-üst ola bilər. Artemida ölümcül şəkildə incimiş, dənizdə tam bir durğunluq yaratmışdı. Külək olmadığı üçün Yunanların gəmiləri Troyaya tərəf hərəkət edə bilmirdi. Bu zaman Troyalıları darmadağın etməyə tələsən Agamemnon nə edəcəyini öyrənmək üçün Apollon kahininin yanına qaçdı. O isə cavab verdi ki, tanrıların lütfünü qaytarmaq üçün kralın qızını qurban vermək lazımdır. Kral biraz qəhərləndi, amma sonra düşündü. Onun üçün hansı daha vacibdir? Troy ilə müharibə, yoxsa öz qızı? Əlbəttə ki, müharibə. Ona görə də Ifigeniya qurbanlıq daşına getməlidir. Amma özü evə gedib qızına, "Ay qızım, sən göylərə uçmaq vaxtın gəlib çatıb" deyə bilməzdi axı. Birdən arvadı danlayar. Ona görə də yenidən Odisseyə müraciət etdi. Odissey elə bir tamaşa qurmalı idi ki, Ifigeniya özü qaça-qaça gedib özünü qurban versin. Odissey isə bu işə canla başla razı oldu. O Mikenə gəldi və bildirdi ki, əla xəbər var. Super qəhrəman Axil evlənmək qərarına gəlib. Özünə gəlin olaraq da məhz Ifigeniyanı seçib. Yəni ki, vizajistlərini və saç ustalarını bəri başdan buran elə gözəlim, gedək toy eləməyə. O bu səhnəni elə mükəmməl oynadı ki, heç kim bunun yalan olduğunu və heç bir toyun olmayacağını xəyalına belə gətirmədi. Hətta Axillin özünün belə evlənməyə hazırlaşdığından xəbəri yox idi və bu fırıldaqda iştirak etmirdi. Qadınlar yola hazırlaşdılar, sandıqları bayram libasları ilə doldurub yola düşdülər. Lakin bayram ziyafəti əvəzinə onları əlində itlənmiş bıçaq olan bir kahin qarşıladı. Burada nağıl bitə bilərdi, amma Artemida son anda rəhmə gəldi və qızın bir keçi ilə əvəzlənməsinə icazə verdi. Ritual yerinə yetirildi və Yunanlar Troyaya doğru yola düşə bildilər. Odissey Yunan tərəfinin ümidlərini tam doğrultdu. Hiyləgərlik və diplomatiya nümayiş etdirdi. Ona hörmətlə baxır və döyüş meydanında da eyni müdrikliyi gözləyirdilər. Yunanlar ilkin olaraq Troya tərəfi ilə danışıqlara getməyə cəhd etdilər. 2 nəfərdən ibarət kiçik bir nümayəndə heyəti toplandı.
buynuzlu Menelay və bizim natiq hiyləgər Odissey. Lakin bütün diplomatik istedadı belə Odisseyə müharibənin qarşısını almağa kömək etmədi. Halbuki tələblər çox bəsit idi. Yelenanı bizə qaytarın, o Menelayın qanuni arvadıdır, siz isə onu oğurlamısınız. Vəssalam, biz heç qisas da almayacağıq. Lakin Troyalılar geri addım atmağın kişiliyə sığmadığını düşünərək rədd etdilər. Baxmayaraq ki, onların özlərinin də vuruşmağa elə bir həvəsi yox idi. Müharibə təxminən 10 il çəkdi və bu müddət ərzində Odissey özünü müxtəlif tərəflərdən göstərdi. O həm cəsur bir döyüşçü, həm güclü bir strateg, həm də kinli bir alçaq idi. Niyə? Yadınızdadır, özünü dəliliyə vuranda onu yalnız Palamed ifşa etmişdi. Elə bilirsiniz, Odissey bu incikliyi unutmuşdu. Qətiyyən və o dəhşətli bir qisas planı hazırladı. Palamed özü də yaxşı döyüşçü və kifayət qədər ağıllı adam idi. O Agamemnonun çağırışına ilk cavab verənlərdən biri olsa da, müharibənin zərərli olduğunu düşünür və onun tezliklə dayandırılmasını tələb edirdi. Amma bununla belə döyüşə girməkdən imtina etmir və qoşunları uğurla idarə edirdi. İndi bütün bu faktları yadda saxlayın və özünüzü kral Agamemnonun yerinə qoyun. Əlinizə maraqlı bir məktub keçir. Burada baş düşməniniz Troya kralı Priam sizin ən yaxın məsləhətçiniz Palamedə müraciət edərək yazır ki, mən sənə bir kisə qızıl verirəm, sən isə öz ağana xəyanət et. İlk baxışdan cəfəngiyat kimi görünə bilər. Lakin Agamemnon xatırlayır ki, Palamed davamlı olaraq onun beynini xarab edir ki, buralardan gedək, bu Yelenanın da başını buraxaq. Şübhəlidir, elə deyilmi? Ona görə də kral hər ehtimala qarşı məsləhətçinin çadırını axtarmaq qərarına gəlir. Bəlkə orada artıq Troya qızılları var. Və əlbəttə ki, axtarış zamanı orada küllü miqdarda pul tapır. Yunanlılar şokdadır. Heç kim Palamedin xain çıxacağını gözləmirdi. Və yalnız Odissey kənarda dayanıb məmnuniyyətlə gülümsəyirdi. Bəli, tamamilə düz anladınız. Bütün bunları o planlaşdırmışdı. Saxta məktubu da özü yazmışdı. Qızılı da çadıra özü gizlətmişdi. Məsələ təkcə qisasda deyildi. Odissey müəyyən mənada Palamedə həsəd aparırdı. Çünki onu da müdrik döyüşçü hesab edirdilər. Orduda isə ağıllı adam, yalnız bir nəfər olmalı idi. Daha bir maraqlı epizod müharibənin sonlarına yaxın baş verdi. Kəhanətdə olduğu kimi Axil həlak oldu. Qəhrəmanı ehtiramla dəfn etmək lazım idi. Buna görə də Axilin cəsədinə sahiblənmək uğrunda döyüş başladı. Bu döyüşdə xüsusilə Odissey və digər bir Yunan pəhləvanı Supermen Ayaks fərqləndilər. Axilin cəsədi Yunan düşərgəsinə gətirildikdən sonra Odissey və Ayaks onun möhtəşəm zirehinin kimə qismət olacağı barədə mübahisə etməyə başladılar. Heç biri güzəştə getmək istəmirdi. Birincisi, Axilin zirehi çox möhtəşəm idi. İkincisi, bu bir növ qəhrəmanlıq varisliyi idi və orduda kimin ən güclü olması statusu demək idi. Beləcə aralarında böyük bir dava düşdü. Axilin anası Fetida qərara gəldi ki, zireh ən güclü döyüşçüyə verilməlidir. Ayaks seçimin aydın olduğunu düşünürdü. Odissey nə qədər güclü olsa da, Ayaksın yanından belə keçə bilməzdi. Agamemnon çətin vəziyyətdə qaldı. Problemi birtəhər həll etmək lazım idi. Amma onları bir-biri ilə döyüşdürmək olmazdı axı. Yoxsa bir də gördüm, bir-birlərini öldürdülər. Buna görə də o sadəcə əsir götürülmüş Troyalı qadınların yanına getdi və soruşdu. Deyin görüm, siz kimdən daha çox qorxurdunuz? Odisseydən yoxsa Ayaksdan? Onlar da bir ağızdan cavab verdilər. Əlbəttə ki, Odisseydən. Siz sadəcə ona baxın, əsl berserkdir. Berserk vəhşi döyüşçüyə deyilir bu arada. Hərçənd elə görünə bilərdi ki, Odissey heç Ayaks kimi iri cüssəli, brutal bir pəhləvana bənzəmirdi. Lakin sonradan məlum oldu ki, Troyalı əsir qadınların beyninə bu fikri Afina yeridilmiş ki, öz sevimli Odisseyini qəşəng zirehli donla mükafatlandırsın. Bəli, Odisseyin arxasında Afina kimi ən güclü dayağı var idi. İlahənin onu niyə bu qədər çox sevdiyi tam bəlli deyil. Bəlkə də ona görə idi ki, Odissey özündə ilahənin çox xoşladığı bəzi xüsusiyyətləri birləşdirirdi. İti zəka, maraq, hərbi şücaət və zəhmətkeşlik. O bizim qəhrəmana öz qan qohumu Hermesdən daha tez-tez kömək edirdi. Hərçənd Hermes də arabir işə qoşulurdu. Beləliklə qaydaq Axillesin zirehinə. Odissey baş mükafatı aldı. Ayaks isə onun qəhrəmanlıq keyfiyyətlərinə qarşı edilən müsaymazlığı həzm edə bilmədi. Özü də kim tərəfindən? Əsir qadınlar tərəfindən. O inciyib çadırına qaçdı və qoşundakı Yunan rəhbərlərindən qisas almaq istədi. Lakin Afina Ayaksın başına dəlilik saldı. Ayaks əlində qılınc çadırından bayıra atıldı və qarşısına çıxanı kör-körənə doğramağa başladı. O elə bilirdi ki, Odisseyi ondan daha qorxulu hesab edənləri cəzalandırır. Səhərə yaxın Ayaks düşərgənin yarısını qırıb çatdı. Lakin dəlilik keçəndən sonra qəhrəman gördü ki, o əskərləri yox, qoyun sürüsünü qırıbmış. O an qəhrəmanın nə hiss etdiyini təsəvvür etmək çətindir. Bir tərəfdən yüngüllük hiss edirdi ki,
qəzəb anında döyüş yoldaşlarını doğramayıb. Digər tərəfdən isə bu nə rüsvayçılıqdır. Böyük Ayaks vəhşi heyvan kimi qışqırır və müdafiəsiz qoyunları amansızcasına kəsir. Tam bir rüsvayçılıq. Ayaks bu cür alçalmağa dözməyib özünü nəysə YouTube ban edir bu sözə görə. Bax beləcə Odissey dolayı yolla Yunan ordusunun ikinci ən güclü qəhrəmanının ölümünə səbəb oldu. Hərçənd onun bu işə çox sevindiyini demək olmaz. O Ayaksın bütün qayda qanunlara uyğun dəfn edilməsini tələb etdi. Biz isə yolumuza davam edirik. Müharibə uzanırdı. Yunanların böyük qəhrəmanları getdikcə azalırdı. Ona görə də qətiyyətli addımlara keçmək lazım idi. Məhz o zaman Odissey özünün ən əsas fəndini, Troya atını uydurdu. Güya bu təslim olan Yunanların bir hədiyyəsi idi. Yəni bizi bağışlayın, 10 il döyüşdük, bəsdir, biz evə gedirik. Bu da sizə oğurlanmış Palladiumun əvəzinə kompensasiya olaraq bir hədiyyə. Palladium nədir? Bu Troya şəhərinə uğur gətirən, ilahə Palladanı təsvir edən kiçik bir heykəl idi. O şəhərdə olduğu müddətcə şəhərə heç bir təhlükə toxuna bilməzdi. Amma burada ziddiyyətli bir vəziyyət yaranır. Afina Yunanları və onun sevimlisi Odisseyi dəstəkləyir. Lakin eyni zamanda öz hazırladığı heykəli vasitəsilə Troyalı düşmənləri qoruyur. Bəs nə etməli? Bax, Odissey də şəhəri sehirli müdafiədən məhrum etmək üçün onu oğurlamaq qərarına gəldi. Dilənçi paltarı geyindi, üst başını palçığa buladı, gecə vaxtı dostları ilə şəhərə sızıb sadəcə soruşdu. Sizdə Afina məbədi burada hardadır? Və heykəli götürüb çıxdı. Qısası Troya atı bir növ təzminat kimi bir şey idi. Biz sizdən heykəli oğurladıq, bu da sizə at. Heç də ondan geri qalmır. Yunanlar hər şeyi yaxşı qurdular. Qəşəng bir taxta at düzəldib getdilər. Özləri isə qonşu adalarda puskuda gizləndilər. Troyalılar əlbəttə ki, Yunanların sadəcə şəhəri mühasirədə saxlamaqdan yorulduqlarını və öz evlərinə rədd olduqlarını düşünərək hər şeyin gerçək olduğuna ürəkdən inanmışdılar. At tam Yunanların istədiyi kimi oğurlanmış Palladium üçün bir üzrxahlıq kimi qəbul edildi. Və bu hekayədə kimsə hər nə qədər hiylə görmək istəsə də, atı sonda şəhərə dartıb aparmağa qərar verdilər. Yəni təsəvvür edin, o qədər nəhəng idi ki, şəhər qapılarından sadəcə keçmirdi. İncəsənət əsərini sındırmağı Troyalılar hörmətsizlik hesab etdikləri üçün baltalar və çəkicilərin köməyi ilə şəhərin girişini genişləndirdilər. Bu əlbəttə ki, tam bir axmaqlıq idi. Belə çıxır ki, Odissey bu məqamı sanki nəzərə almamışdı və əgər Troyalılar sadəcə atı söküb baxmağa qərar versəydilər, daxildəki düşmən desantını çox tez aşkar edərdilər. Çox pis vəziyyət yaranardı. Hərçənd bəlkə də burada Afinasız ötüşməyib. Hər halda belə bir hədiyyəni söküb dağıtmaq İlahiyə qarşı böyük hörmətsizlik olardı. Beləliklə, nəhəng at mərkəzi meydanda gecə-gündüz qələbə şərəfinə keçirilən əsas şənliyi bəzəyirdi. Troyalılar bayram tonqalları qalayıb içir, atın ətrafında rəqs edərək qələbəni qeyd edirdilər. Kral Priam nəhayət rahat nəfəs aldı. Sadəcə o hələ bilmirdi ki, bu at əsl Kinder sürpriz idi. Yalnız içindəki pingvin fiquru əvəzinə Odisseyin başçılığı ilə ən çılğın Yunanlardan ibarət dəstə gizlənmişdi. Bayram səs-küyü səngiyən kimi və Troyanın müdafiəçiləri evlərinə dağılışan kimi atın içindəki Yunanlar hərəkətə gəldilər. Atın qarnından kəndir nərdivanları atıb aşağı düşdülər və sakitcə qala divarına tərəf sızdılar. Cəld hərəkətlərlə ninjalar kimi bütün keşikçiləri öldürdülər. Gözləyən gəmilərə siqnal verdilər və darvazaları açdılar. Döyüş çox asan oldu. Troyalılar öz yalançı zəfərlərini qeyd etməkdən çox yorulmuşdular. Yunanlar kişiləri qırdı, qadınları əsir apardı. Troyanı isə yandırdılar. Yalnız bir neçə nəfər xilas ola bildi. Odisseyə hərbi qənimət olaraq Troyanın kraliçası Hekuba nəsib oldu. Düzünü desək elə də yaxşı mükafat deyildi. Yaşına görə o kənizliyə yaramırdı. Qənimət kimi də elə-belə idi. Hekubanın çox sərt və inadkar xasiyyəti var idi. Elə bir dəqiqə olmurdu ki, o Yunanların ünvanına lənətlər yağdırmasın. Və buna əsaslı səbəbi var idi. Ən azından ona görə ki, onun sevimli nəvəsini Odissey qala divarından aşağı atmışdı. Bundan əlavə onun bütün qohum-əqrabasını qırıb şəhərini viran qoymuşdular. Yeri gəlmişkən Yunanların bu qəddarlığından şoka düşən tək Hekuba deyildi. Bu və ya digər şəkildə Agamemnonun ordusuna kömək edən bir çox tanrılar bu barbar vəhşiliyini görüb başlarını tutmuşdular. Baxmayaraq ki, ümumi süjetə görə bu müharibəyə görə məhz Olimp tanrılarının özləri məsuliyyət daşıyırdılar. Onlar sadəcə əylənmək və əhalinin sayını biraz azaltmaq üçün bunu planlaşdırmışdılar. Lakin bu dərəcədə qan töküləcəyini onlar belə gözləmirdilər. Aydındır ki, Yunanları birtəhər cəzalandırmaq lazım idi. Qaliblər evə dərhal yola düşmədilər. Şəhəri tamamilə qarət etmək, insanları qul kimi satmaq, qənimətləri bölüşdürmək, gəmiləri təmir etmək lazım idi.
Qısası, adi müharibədən sonrakı qayğılar. Lakin Odissey və dəstəsi yola düşməmiş, tanrıların onlarla bağlı planları artıq hazır idi və Odisseyin əsl böyük macərası hələ qabaqda idi. Dostlar, hekayənin davamını qaçırmamaq üçün videonu bəyənməyi, kanala abunə olmağı və bildirişləri açmağı unutmayın. Növbəti videoda görüşənədək.